Biz getdik və biz çöldəyik. Bizi izləməyə davam edin. Çöl adamı bu dəfə Bakı buxtasının 5 adasından biri olan Böyük Zirəyə üst tutub. Böyük bir tarixi olan məkan çoxlarının adını eşidib üzünü görmədiyi yerdir. Dünyada çox ada var. Bugün bir çox xalqların yaşadıkları adalara onların ulu babaları ölmə məhkum dustaqları kimi qatılıblar. Bizim Böyük Zirə adlandırdığımız Bakı buxtasında yerləşən Bakı arxipelagının şəhərə yaxın adalarından olan Nargin adası da bu mənada istisna deyil. Çöl adamı böyük həm də acı tarixin ardınca gəlir. Salam əziz dostlar. Biz yenə çöldəyik. Amma bu çöl tam fərqli bir çöldür. Biz bu demək olar ki, bir il yarım müddətində sizə söz vermişdik ki, bizim Xəzər dənizində olan adalar haqqında sizə ətraflı, yəni hər ada haqqında ətraflı bir məlumatlar toplayıb və oradan verilişlər çəkib sizə təqdim edəcəyik. Yəni səyahətlərimizi başlayacaq dənizdən. İlk olaraq Xəzərdə olan adaların Bakı şəhərinə ən yaxını olan Böyük Zirə adasından belə deyək də səyahətimizi başlayırıq. Baxmayaraq ki, hal-hazırda yay ayı deyil, hava həddindən artıq belə də soyuqdur, yəni dənizə aid olan hava deyil. Bir balaca havada soyuqluq var. Təxminən bu günləri bizim dənizə çıxdığımız gün havanın temperaturu 9-10 dərəcəni göstərir. Böyük Zirə adası təxminən Bakı şəhərindən, yəni Bakı dəniz bulvarından 10 kilometr yarım məsafədə yerləşir. Və bu ada burada baş vermiş hadisələri nəzərə alsaq, başqa adalardan tam fərqlənir. Bizim bu adaya gəlməkdə bizə göstərdiyi dəstəyə görə Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizə Xidmətinə xüsusi təşəkkürümüzü bildiririk. Həqiqətən də biz fikirləşdik ki, yəqin ki, bizim bu adaya gəlməyimiz təxminən bir 3-4 saat çəkər. Nəzərə alsaq ki, bizim çıxdığımız nöqtədən bu Böyük Zirə adasına məsafə çox böyükdür. Yəqin çoxlarınız fikirləşirsiniz ki, biz bura Bakı dənizkənarı bulvardan çıxmışıq. Xeyr. Amma gələndə, doğrusunu deyim, bura gəlməyimizi heç neçə dəqiqə gəldiyimizi mən belə 3-4 dəqiqə mənə elə gəlir, söhbət elədik və biz çatmışdıq Böyük Zirə adasına. Bax, gördüyünüz, bax, bu gözəl hərbi gəmi ilə bizi gətirdilər Böyük Zirə adasına. Vaxtıdır, yavaş-yavaş adaya qalxaq və sizi adayla tanış eləyək. Biz çöldəyik Böyük Zirə adasında.
Çöl adamı ölüm adasında. Hal-hazırda bu adada yaşayış yoxdur. Vaxtilə ilanların mələşdiyi, insanların qətlə yetirildiyi Nargin adasına getdik. Acı taleyli Böyük Zirənin açılmayan sirlərini biləcəksiniz. Maraqlı keçmişimizi gözünüzü qırpmadan izləyəcəksiniz. Burada hava hücumundan müdafiə sistemləri qurulubdur. Çöl adamı. Əziz Çöl Adamı izləyiciləri, biz biraz bundan əvvəlsə dedik ki, biz yavaş-yavaş başlayırıq Xəzər dənizində olan adalardan silsilə verilişlər hazırlamağa. Və mən dəqiq sayını deyə bilmərəm, nəyə görə deyə bilmərəm o dəqiq sayını, çünki Xəzər dənizində həddindən çox böyüklü, balacalı adalar var. Biz ilk növbədə qərara gəldik ki, Böyük Zirə adasından başlayaq və bu adada baş vermiş hadisələr Birinci Dünya Müharibəsindən ta bizim indiki zamanəyə qədər baş vermiş hadisələr haqqında, burada olmuş tikililər haqqında və bu ada Böyük Zirə adını hardan alıb, onun haqqında sizə ətraflı məlumat verək. Biz çöldəyik, çalışacağıq bütün yay ərzində, yəni 4-5 ay müddətində bu adaların hamısını çəkib sizə göstərək. Nəinki adaların, hətta ada ətrafında sulara dalacaq, suyun altında olan o canlılar haqqında sizə ətraflı məlumatlar verəcək. Türkcə böyük, ərəbcə Cəzirə ada sözlərinin birləşməsindən adı yaranan Böyük Zirə 17-ci əsrdə Xəzərdə peyda olan ruslar eyni zamanda 1-ci Pyotr tərəfindən dəyişdirilərək Nargin şəklində tarixdə acı izlər qoyub. Ta Çar Rusiyasının vaxtından, Kazakların dövründən bu adaları başladılar yavaş-yavaş adlarını dəyişməyə. Yəni tək bu ada deyil, burada həddindən artıq çoxlu sayda adalar var Xəzər dənizində və ən çoxu da Abşeron arxipelagına aid olan ərazidə yerləşir bunlar. Bax, bu sadalıqlarım hamısı bizim yaxın keçmişimizdir. Yəni bu Böyük Zirə adası Bakıya yaxın olan ən böyük ada sayılır. Bu adanın uzunluğu 3100 metr, eni isə 900 metr təşkil edir. Ta 1-ci Dünya Müharibəsindən indiyə qədər burada həddindən artıq çoxlu sayda hadisələr baş verib. 1-ci Dünya Müharibəsindən sonra Sovet hakimiyyəti qurulandan sonra burada o vaxtki KGB yəni burada özünün çox pis əməllərin həyata keçirib və bu haqda da sizə məlumat verəcək. Amma istəyirəm indi ilk növbədə, bax bu dağılmış, gördüyünüz bu yerləri gəzib və bildiyimiz məlumatı sizə çatdıraq. Nargin adası Azərbaycanın və Türkiyənin yaxın tarixində yaşanan bir sıra faciəvi hadisələrə şahidlik edib. 1-ci Dünya Müharibəsi zamanı Türkiyə cəbhəsində ruslara əsir düşən əsgərlər bu adada saxlanılıb və işgəncələrə məruz qalıb. Bəzi məlumatlara görə o dövrdə Nargində 10.000 türk əsgəri öldürülüb. 1937-38-ci illər repressiyaları dövründə də Azərbaycanın bir sıra ziyalılarının bu adada qətlə yetirildiyi deyilir.
Mən ilk dəfə bu adada olanda sanki özümü bir xarabalıqda hiss elədim. Burada mənim diqqətimi çəkən, bax bu, belə bir znak oldu. Yəqin ki, çoxlarınıza bu yaşlı nəslin hamısına yaxşı tanışdı. Burada fəhlə və kolxozçu əlaməti olaraq burada bir çəkic, bir dənə də oraq var. Yəni bu uçqunlar, burada bu uçqunlar olandan sonra bax bu hissə, əsasən də bax bu hissə olduğu kimi elə burada da qalıbdır. Bu sizə doğrusunu deyim ki, mən belə bu oraq çəkici həddindən artıq çox görmüşəm. Öz 90-cı ilə qədər demək olar ki, hər bir klubda, hər bir küçədə belə bir znaklara rast gəlmək olurdu. Hal-hazırda bu adada yaşayış yoxdur. Burada belə deyək də insan yaşamır və turistlər üçün də burada belə doğrusunu deyəndə görməli bir şey yoxdur. Amma bu adada həddindən artıq çoxlu sayda hadisələr baş verib. Hələ 1-ci Dünya müharibəsindən başlayaraq da 90-cı ilə qədər burada həddindən artıq çoxlu sayda insanlar həlak olub və onlar haqqında da sizə məlumat verəcəyik. Biz çöldəyik, biz izləyin. Birinci Dünya müharibəsində əsir düşərgəsi olaraq istifadə edilən 10 minə yaxın Osmanlı türk əskər və vətəndaşın şəhid edildiyi təxmin edilən Xəzər dənizindəki o zaman ruslara aid Nargin adasının görüntüləri Rusiya Xüsusi Xidmət Təşkilatının arxivlərindən çıxdı. Tam 92 il sonra Sarıkamış Həmrəylik qrupunun uzun zəhməti nəticəsində ortaya çıxan qeydlərdə 1914-1915-ci illərdə Sarıkamış hərəkatında Anadolu kəndlərindən əsir alınan vətəndaş və əskərlərin görüntüləri əldə edilib. Tarixi qaynaqlarda türk əsirlərin çoxunun susuzluqdan, ilanların çalmasından və rusların güllələməsi nəticəsində şəhid olduğu yazılır. O dövrdə ruslarla sıx əməkdaşlıq edən erməni əskər və zabitlərin də türklərə işgəncə verdiyi məlumdur. Çöl adamı ölüm adasında. Hal-hazırda bu adada yaşayış yoxdur. Vaxtilə ilanların mələşdiyi, insanların qətlə yetirildiyi Nargin adasına getdik. Acı taleyli böyük zirənin açılmayan sirlərini biləcəksiniz. Maraqlı keçmişimizi gözünüzü qırpmadan izləyəcəksiniz. Burada hava hücumundan müdafiə sistemləri qurulubdur. Çöl adamı. Buraları gəzməkdə və bu adaya bizi ilk növbədə cəlb eləyən burada olan tikililər yox, burada baş vermiş hadisələrdir. Birinci Dünya müharibəsindən başlayaraq əsir götürülmüş Osmanlı İmperiyası əskərləri və bizdə burada Azərbaycanlı əsir götürülmüş həmin o ordunun əskərlərini bax bu yerə sürgün eləyərək böyük əzablarla, yəni onların aç, susuz, bu adada bildiyimiz qədər su deyilən bir şey yoxdur, ağac da bitmir. Bəzi yerlərdə görürsünüz ki, balaca bu şoran torpaqlara aid olunan, yəni şoran torpaqlarda bitən ağaclar bitir və hətta onun altında kölgələnmək də olmur. Onun üçün də bura həmin əskərləri gətirilmişlər o Birinci Dünya müharibəsində və burada onlar kimi acından, kimi susundan və bəziləri hətta o dərəcəyə çatırmış ki, özlərini buradan dənizə atıb öldürülmüşlər. Ada 1-ci Dünya müharibəsi əsnasında Şəhzadə Oldenburgun təlimatı ilə əsir düşərgəsinə çevrildi. Azərbaycanın paytaxtı Bakının qarşısında Xəzər dənizində olan Nargin adası bölgənin ən böyük adası idi. Su qaynağı, bitki örtüyü olmayan, ilan mələşən bir ada tarixdə həm də ilanlar adası olaraq xatırlanır.
yəqin ki, nə vaxtsa bax bu yerlə insanlar gəzirmiş və öz hökmünü gözləyirmiş. Sizə doğrusunu deyim ki, çox belə təsir edici bir yerdir. Hal-hazırda biz adanın cənub hissəsindəyik. Şimal hissəsi isə Bakı şəhəridir. Bakı dənizkənarı parkdır. Buranı gəzdikcə burada bir növ bax bu yaxın keçmişimizdə baş vermiş o hadisələr insan gözü önündə belə bir film şəklində keçir. Çünki bu uçuq binalar, bu qədimi bax belə deyək də hətta inqilaba qədər olmuş bu binalar və burada insanlar hansı əzab-əziyyətlərlə bax bu adada qarşılaşıblar. Onlar belə deyək də insanda belə bir təəssürat yaradır ki, görür hansı zülümlərlə qarşılaşıblar. Bəlkə də onlar nə vaxtsa özlərinin bu qaynar, bu isti, bu ilanın ən çox olan adalarından biri, hətta buranın vaxtında İlan adası da adlandırıblar. İlanın çox olduğu bir yerdə sərinləmək üçün, bəlkə də nə vaxtsa bax bu suda sərinləmək üçün bax burada girib biraz sərinləyirmişlər. 1980-ci illərin sonlarından başlayaraq Sovet ordusu Nargin adasından çıxmağa başladı. 1990-cı ildə Nargin adasının əvvəlki adı özünə qaytarıldı. Amma Böyük Zira adası həmişə cəhənnəm adası olmuyor. Ada strateji əhəmiyyətə malikdir. Mən bax bu adada yerləşən bax bu balaca tikiliyə yaxınlaşanda diqqətimi ən çox bu binanın üst, yəni bu tikilinin üst hissəsində çox qalın divarlarının olması və bax əgər diqqət edirsəniz içəri hissədə olan bax bu böyük beton divarlardır və rus dilində girəcəkdə, mən onu sizə açıq aydın göstərəcəm, girəcəkdə yazılmışdı ki, burada hava hücumundan, yəni müdafiə sistemləri quraşdırılıb nə vaxtsa. Buradan diqqət yetirsək, aşağı pillakan girir. Bu da yəqin ki, bura olan o raket hücumundan, hava hücumundan gizlənmək üçün, yəni daldalanmaq üçün bir yer olubdur. Bax, bu tikilinin içərisinə girəndə, burada bax bu formada biz hava sistemi görürük. Yəni, əgər hava hücumundan hücumu olarmışsa, o vaxt insanlar, yəni burada olan hərbiçilər mi deyim, ya yəqin ki, hərbiçilər burada gizlənilmişdir və aşağı diqqət yetirsək, bu bir neçə mərtəbə də aşağı yenir. Bax, indi mən yenirəm aşağı, bax, diqqət yetirsək, burada çox gözəl qorunub saxlanılıbdır. Yəni, burada mən diqqət yetirirəm aşağı düşdükcə, burada hətta su sistemi də var. Və bax, burada da mənim diqqətimi cəlb edən bu otaq oldu. Deməli, bax, bunları görəndə burada belə bir qənaətə gəlmək olur ki, hava hücumundan ya hansısa kimyəvi silahdan hücum vaxtı bura qaçıb daldalanmaq üçün olan hərbiçilər mi deyim, insanlar mı deyim, burada bir neçə müddət qalmaq üçün burada bax belə hava filtrləri quraşdırılır. Əgər diqqət etsəniz ki, çıxış və vozluqda, yəni hava yazılıbdır. Bax, bu filtrlər vasitəsilə hava təmizlənilmiş və burada olan insanlar bu havadan nəfəs alıb rahat yaşayırmışlar. Bax, bura girəndə sağ tərəfdə biz buranın təmizlik üçün olan otaqlarını da gördük. Yəni, bax, burada hava, bax, bu filtrlər vasitəsilə təmizlənilmiş və bu turbalar vasitəsilə, əgər diqqət yetirsək, bax, bura, bax, bu hissiyə və bu turbalar vasitəsilə, bax, bu tikilinin
bütün ərazisinə paylanılmış. Yəni hər hansı bir otaqda yerləşdiyindən asılı olmayaraq insanlar rahat, təmiz hava ilə nəfəs alırmışlar. Diqqətimi başqa şeydə çəkir. Bura bax, diqqət etirsək, burada beton divarının qalınlığı həqiqətən də çox möhkəm bir beton divarları var burada. Bu da 100%, bəlkə də bilmirəm, bəlkə də atom bombasından qorunmaq üçün və ya hansısa kimyəvi silahdan qorunmaq üçün tikilmiş bir, belə deyək də, hamımıza yaxşı məlum olduğu kimi bir bunker imiş. Soyuq müharibə dövründən, yəni 50-ci, 60-cı illərdə bax bu bina inşa olunubdur və bu binada sırf Sovet dönəminə aid olan tikilidir. Yəni ki, kimyəvi silahlardan müdafiə olunmaq üçün və onu da qeyd edim ki, ola bilər ki, Sovet dönəmində, ola bilər ki, yox, mən hətta oxumuşam hardasa ki, burada hava hücumundan müdafiə sistemləri qurulubdur. Və biz hal-hazırda həmin o hava hücumundan müdafiə sisteminin əsas hissəsi olan, əgər diqqət edirsək, bax burada hətta bax bu pilləkənlərin üzərində qoyulmuş, bax bu tutacaqlar da sırf Sovet dönəminə aid olan tutacaqlardır. Burada həddindən artıq çoxlu sayda otaqlar var. Çöl adamı ölüm adasında. Hal-hazırda bu adada yaşayış yoxdur. Vaxtilə ilanların mələşdiyi, insanların qətlə yetirildiyi Nargin adasına getdik. Acı taleyli böyük zirənin açılmayan sirlərini biləcəksiniz. Maraqlı keçmişimizi gözünüzü qırpmadan izləyəcəksiniz. Burada hava hücumundan müdafiə sistemləri qurulubdur. Çöl adamı. Çöl adamı acı taleyli böyük zirəni qarış-qarış gəzir. Gəzir ki, hər yerdən agah olsun. Amma burada baş verənlər yaxın keçmişə aid olsa da çox dərin qatlara malikdir. Qatı açılmamış çox sirlər var bu məkanda. Bir çoxu isə daşlaşmış tarixə çevrilib artıq. Sizin nəzərinizə çatdırdım ki, bura parka bənzər bir yer olub. Yəni, hal-hazırda gördüyümüz bu görüntü bunu deməyə əsas verir. Bax, həmin bu park, yəqin ki, belə deyək də, inqilabdan əvvəl salınmış park olubdur. Çünki burada divarları görəndə, inqilabdan sonraki tikililərlə bu divarların arasında çox fərq var. Buradan baxanda 3 mərtəbəli bina görürəm. Ola bilər ki, çoxlarınız fikirləşsin ki, bura sürgün olunmuş insanlar o binalarda yaşayıblar. Xeyr. İnsanları bura sürgün eləyən vaxtı burada baraklar tikilirdi. Yəni, barak nə idi? Barak müvəqqəti olaraq o inşa olunurdu. Ağaçdanmı, ya daşı daş üzərinə qoymaqla. Bu barakların içərində işığı, hətta istilik, yəni qızılmaq üçün hətta soba da olunurdu. Əsasən, baraklarda olan dəliklərdən işıq içəri düşməsi vasitəsilə ancaq belə işıq olurdu və qışda da həmin o baraklarda sürgün olunmuş insanlar yaşadığı o baraklarda
insanların heç bir, yəni istilik sistemi, yəni qızdırmaq sistemləri yox idi, heç bir soba yox idi və bu da bir növ bilərəkdən olunurdu ki, bura sürgün olunmuş 2-ci Dünya müharibəsindən olan həmin o Qafqaz ordusunda xidmət eləmiş Osmanlı İmperiyasının əsgərləri və Azərbaycan əsgərləri özü özlüyündə soyuqdanmı, istidənmi burada tələf olunmuşlar. Amma o binalarda, göstərdiyim elə binalarda buranın nəzarətçiləri, yəni o nəzarətçilər üçün nəzərdə tutulmuş binalar olubdur. Burada oxuyan vaxtı, yəni maraqlanan vaxtı Böyükzirə adası haqqında burada biz bir şeylə də rastlaşdıq ki, bura suyu hətta belə yazdıqlarına görə olurmuş ki, ayda bir dəfə gətirirmişlər. Yəni şəhərdən bura ayda bir dəfə su gətirirmişlər. O su da gətirilən zaman indi yeri nəzarətçilərin istəyi ilə həmin insanlara nə vaxt verilirmiş, onu özləri qərar verirmişlər. Yəni insanlar burada acından da ölürmüş, susundan da ölürmüş, hər şeydən bezmiş insanlar özlərini hansı yollasa ya intihar elirmişlər, ya dənizə atırmışlar. Yəni burada çox hadisələr baş verib. Bunun hamısı haqqında biz sizə ətraflı məlumat verəcəyik. Biz əsasən, bax 2 saatdan çoxdur ki, burada çəkiliş aparırıq. Hələ biz adanın yarı hissəsinə gəlib çatmışıq. Çünki gördüyümüz hər bir tikili, hər bir belə deyək də, o ağac bizə hansısa bu yaxın keçmişimizi xatırladır. Biz çöldəyik Böyükzirə adasında. Daşlaşmış tarix uçuq tikililərin altında qalıb. Çöl adamı hər daşa toxunduqca sanki bu lal daşlar dillənib nəsə demək istəyir. Kim bilir, kimlərin haray səsləri qopub bu daşlara, bu yerlərə. Bizim bu Böyükzirə adasına gəlməkdə məqsədimiz çoxlu sayda tamaşaçılarımızın Bakı şəhərindən oturub, demək olar ki, hətta bir çoxları öz pəncərələrini açanda bax bu adanı görürlər. Və çoxlarında belə bir təəssürat yaranır ki, görəsən orada nə var və nə olubdur. Biz bütün səyahətlərimizdə sizə demişik ki, biz çalışırıq Azərbaycanın tarixini, mədəniyyətini, onun abidələrini, keçmişini və hal-hazırki vəziyyətini, təbiətini çəkib sizə göstərək. Və özümüzə də borc bildik, yəni bir komanda olaraq dedik gedək Böyükzirə adasını da çəkək və adaların çəkilişinə startı bax bu yerdən verək. Əsasən biz hər bir çəkilişi eləyəndə yüksək əhval-ruhiyyə ilə və çəkiliş arası, hətta kadr arxası səhnələrdə bizdə biraz zarafatlar olur, gülürük. Amma biz burada istəsək də bunu bacarmadıq. Çünki bu bizim ən qanlı, yaxın keçmişimizdir. Və burada olan mən buranı gəzdikcə məndə belə bir təəssürat oyanır ki, bəlkə də hardasa mən addım atdıqca hansısa bir insanın, yəni tələf olmuş, ölmüş insanın bəlkə də qəbri üzərində yeriyirəm. Onu mən yəni dəqiqliklə deyə bilmərəm. Çünki burada belə bir əsaslı formada bir qəbristanlıq da yoxdur ki, insanları burada dəfn eləsinlər. Eşitmişdim, bildiyimə görə hardasa olub,
kiçik bir qəbirstanlıq, amma o qəbirstanlığı hələ ki biz tapa bilmirik və gözümüzə də dəymir. Onun üçün də nə qədər istəsən ki, özünü bax, biz təbiət qoynundayıq hal-hazırda, hər tərəfimiz dəniz və balaca bir adada. İstər-istəməz insanda əhval-ruhiyyə qalmalıdır və bu dənizin, dalğaların şırıltısını eşidəndə, yəni o səsini eşidəndə, ətrafımızda həddindən artıq çoxlu sayda vəhşi quşlar var, yəni ördək, qaşqallar və bura doludur. Əgər diqqət edirsək, dənizin üzərisi qapqaradır. Yəni bütün bunları deməkdə məqsədim, yəni sizə öz fikrimi çatdırmaqda məqsədim olur ki, buranı gəzdikdə həqiqətən də nə qədər çalışırsan ki, bir balaca ruh yüksəliyini artsın, alınmır. Və o da bir bizim yaxın tariximizdir. Yəni bu danışdıqlarım, bütün bu işlər hamısı burada, bax bu adada, hadisələr bu adada baş verir. Ən çox burada insanları qətlə yetiriblər. Birinci Dünya Müharibəsindən sonra və ikinci ən çox qətlə yetirilmə vaxtı 36-cı illərdə Stalin dövründə, o repressiyalar dövründə baş veribdir. Addım atdıqca ancaq uçuq tikililərlə rastlaşırsan. Hər yer dağılıb, hər yerdən köhnəlik qoxusu gəlir. Görəsən, yeni Böyük Zirə necə olacaq? Cəhənnəm adasının gələcəyi çox maraqlıdır. Böyük Zirə adasını gəzdikcə burada bir neçə mərhələlərdə tikilmiş binalarla rastlaşırıq. Yəni Kazakların, yəni o Rusiyada yaşamış, yəni Rus ordusunda olmuş o Kazakların dövründən Birinci Dünya Müharibəsinə və sonra 36-cı ildən bəri tikilmiş binaların şahidi oluruq. Yəni diqqət yetirəndə bu binalar əsasən Rus dilində inşa olunubdur. Və buradan üzümü tuturam mən bizim Azərbaycanda kino ilə məşğul olan rejissorlara, prodüserlərə. Yəni sizə bir məsləhətim var ki, yaxşı olardı ki, bəlkə də siz bu yeri bilmirsiniz, amma sizə doğrusunu deyim ki, burada gözəl film çəkmək üçün hər şərait var. Bax, burada dekorasiya qurmaq lazım deyil. Burada hər şey hazır vəziyyətdədir. Əsasən də burada istənilən formada, yəni istənilən şəkildə döyüş səhnələri çəkmək üçün sizə deyirəm ki, misli olmayan bir yerdir bura. Yəni bunu da böyük bir, belə deyək də, çətinlik törətmir. Əgər siz lazımi qurumlardan icazə alsınız, gəlib burada arxain şəkildə gözəl filmlər istehsal eləyə bilərsiniz. Çünki buranı həm 36-cı, 18-ci və 60-cı illərə aid filmlərdə baş vermiş hadisələri bax burada canlandırmaq heç bir problem yaratmaz. Hətta deyim ki, lap 90-cı illərdə də olmuş hadisələri burada canlandırmaq olur. Bax, diqqət çəksəniz, uzaqdan mənim arxa tərəfimdə burada hörülmüş divar sobası açıq-aydın görünür. Yəni burada hətta kiçik də olsa bir partlayış səhnələri qursaz, yəni burada heç bir ziyan yetirməz. Yəni bunu da nəzərə alın. ...1884-cü ildən burada mayak fəaliyyət göstərirdi. Buradakı mayak daim köçəri quşların, həm də gəmilərin yoluna işıq salıb.
mayak həm də dənizçilər üçün əsas bələdçi rolunu oynayardı. Bakı buxtasına gəmilərin girişini təmin edən mayak adi bir fənərdən ibarət idi. 1941-ci ildə 2-ci Dünya Savaşı ilə əlaqədar olaraq mayak binası Sovet hərbi komandanlığının göstərişi ilə partladılır. Məqsəd Bakını, onun neftini Alman bombardımançı təyyarələrindən qorumaq idi. Mayak 1958-ci ildə bərpa edilir. Çöl adamı yenə də böyük tarixi olan bir məkanda sirlərdən agah olmağa gəldi. Bu acı tarixi çöl adamı vasitəsilə bir daha vərəqləmiş olduq. Böyük keçmişimizi xatırladıq. Xatırladıq ki, böyük gələcəyimiz olsun. Keçmişi unudanın gələcəyi olmaz axı deyirlər.